Salam dəyərlən vətənlər, salam Azərbaycan xalqı. Elə ki gördü Süleyman Süleymanlı baba elə biraz belə gülümseyir. Hə baba belə gülümseyir, gülmür ha. Gülmür, gülümseyir. Onda bilin ki, burda nəzə pas pəça oldu. Bir dənə deputat var. Adını deyim sizə. Yoxsa gəlin birinci oxuyum, sonra adını deyim. Deməli gör nə deyir. Deyir, vətəndaşlar gözlərini yumub dənizi canlandırsınlar. Vətəndaşlar gözlərini yub dənizdə canlandır. Hesab etsinlər ki, dənizdə üzüllər. Sonra da çıxıb qumda uzanırlar. Elə kompüterin qabağında çimərlik paltarında dayansınlar. Günəşdən yanmamaq üçün kremdə sürtsünlər bədənlərinə. Təəccüblənirsiniz? Deputat yazır. Niyə? Onlayn qurban kəsə bilirsiniz, onlayn çıxa bilmirsiniz. Na no, şükürlər xalqa deyir. Bu Razi Nurullayevdir. Deyir gözünüzü yumun Razi Nurullayev. Düz deyirəm bunun adını, Razi Nurullayev. Deyir gözünüzü yumun elə təsəvvür eləyin ki, Xəzər dənizindəsiz. Razin <laughs> Razi Razi, Razi Nurullayev. Gözüyüm elə təsəvvür elə peçin odun qoyuram. Yum bilər gözünüyüm Rəzanullayev, gözünü, gözünü baba elə yuyum, ay sağ ol. İndi elə təsəvvür elə gedən ki, peçin odun qoyur. Ha hə, nə qədər şərəfsizsən ha. Hə? Mən PAS TV-də, Mübariz TV-də, Bakının səsi, nə bilim, nə qədər kanalımız var idi. Ümumiyyətcə bu günə qədər peçə odun qoyanda hamının da indi məmurlardan təbii söhbət gedir. Mə bunların peçin odun qoyanda bunlar gözünü yubub təsəvvür eləyirmiş? Yəni sən sual verim, Rəzin Uruvlayev. Elə gözünə yum təsəvvür elə gəlmişəm peçinodum. Ə nə qədər şərəfsizənəm mənəviyatlı adamsən. Ə çıxıb bu xalqın dərdinə yanmaqdan sən və səni kimi 124 qoyun başınızda da ən dalı qəşəng olan bir qoyun var. Adil Əliyev, Swissy speakeriz. Heç hə, çomadın içinə girməkdən, qatılmaqdan koronavirusdu, nə bilim karantindir, marantindir deyib milləti ki ağlar günə qoydunuz e, heç nədən 6 ay. Ki, heç ki dünyan heç orasında olmadı bu 6 aylıq karantin. Ya 6 aylıq koronavirus. Hə öyle bir virus var ki çox qurt getdi. Sadəcə prosto taq, eyfəq. Amma sizə deyirsiniz, milləti pis günə qoymusunuz hər mənada. Yaxşı indi sual verəcəm. Nənədiz 124 qoyin deputat bu xalq üçün bu 6 ay karantin vaxtı. Maaşınıza 149 manat tələb elədilər. Premiya Qurban bayramı üçün. Xalq nəfər aldı 190 manatı, 250 manatı. Necə aldı, hardan aldı? Hərəsində bir söz dediniz də, birizə birinə, birinə dediniz, vergi verirsinizsə vermirik. O birsinə dediniz, vergi vermirsinizsə vermirik. Birinə dediniz, torpaq var adına vermirik. O birsinə dediniz ki, adına torpaq yoxdur, ona görə vermirik. Hə? Üçüncü bu qədər mənəvi yadsız və şərəfsiz bizim biləd vəkillərimiz var. Necə ki həmin bu nə idi bunun adı? Razi Nurullayev. Ada bax hələ. Bax bu formada da davam edin. Xalq sizi sizi ha, məmurlar. Məişə zayt təbii ki. Xalq sizi gözünüzü yumuddurub, yumuzdurub. Sizə təsəvvür elətdirəcək ki, kim hardan necə Kanala abunə olun cənaəflar. Növbəti video görək kimlə gəlir.